Bu Əli Kərimli, quduzlaşma. Vaksinin vaxtı çatıb deyəsən. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok eləməklə səsimizi boğa bilməzsən. Sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok eləməklə səsimizi boğa bilməzsən. Sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sosial şəbəkədə bizi blok etməklə səsimizi boğa bilməzsən. Sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sosial şəbəkələrdə insanları blok etməklə sən onların səsini boğa bilməzsən. Özündə söz azadlığından, demokratiyadan dəm vurursan. Deməli, sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sən sosial şəbəkələrdə bizləri, gəncləri blok etməklə haqqın səsini boğa bilməzsən. Bu, sənin acizliyini, qorxaqlığını göstərir. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok etməklə səsimizi boğa bilməzsən. Sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok etməklə heç nə əldə edə bilməzsən. Sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok etməklə səsimizi boğa bilməyəcəksən. Əli Kərimli, sən qorxaqsan. Sən bu xalqın düşmənsən. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok etməklə səsimizi boğa bilməzsən. Sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok etməklə səsimizi boğa bilməyəcəksən. Sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok etməklə səsimizi boğa bilməyəcəksən. Sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok etməklə səsimizi boğa bilməzsən. Sən qorxaqsan, sən düşmənsən. Əli Kərimli, sosial şəbəkələrdə bizi blok etməklə səsimizi boğa bilməzsən. Sən qorxaqsan, sən düşmənsən.